İstəyirəm müharibənin yekunları ilə bağlı öz fikirlərimi bildirim. Göydə uçan cumcumlar, yerə düşən bombomlar, tufa gəlir uça-uça, qaçırdıq qaça-qaça, bir əlim qabağımda, bir əlim dalımda, bu part-partlar, bu cırt-cırtlar, gəlirsə də görsünlər, görürsə də ölsünlər, bir əlim qabağımda, bir əlim dalımda. Göydə uçan pualar, yaşayasan qoyalar, qayalar yaşayasan, qoymasalar yaşayanmərsən, qoy ölsünlər qorxaqlar, biz idik sərsaqlar, axmaqlar, qaça-qaça, uça-uça, bir əlim qabağımda, bir əlim dalımda. Qışqırırdım ayana, düz üzü irəvana, göydən gələn tırtırlar, yerdə gələn zırzırlar, bir əlim qabağımda, bir əlim dalımda. Gözlərimdə yaş, iynə sapla elə bir ki ağzımızı tikdilər. Bizə